21 fevral 2008-ci il. Dünənki gecəmizin təəssüratlarını olduğu kimi yaza bilməyim üçün yuxudan tez ayılmışam. Özü də yeni aldığım əntiqə yazan qələmlə yazıram. Etibar gelin bacısı gil yaşayan evləri sahil metros tərəfdədir. Özü demişkən, Malakan bağının yanında. Qapıdan içəri keçən kimi ağlım getdi. Elə bil ev deyildi, muzeydi. Dəhlizdən qonaq otağına keçdik. Zalın tək ortasında üstü qəlyanaltı, isti yemək, içi meyvə və şirniyyat dolu iri stol qoyulmuşdu. Heyranlıqla mənzərəni seyr etməyə başladım. Etibarın qumaşdan bahalı, xalat giyinmiş bacısı Billurə məni mehribanlıqla qarşılayıb, ümumi tanışlıqdan sonra stolun arxasında əyləşdirdi. Yeməyə dəvət etdi. Yeməklər soyur axı, yesənə! Gülümsəyərək başımı tərpətdim. Heç nə görməmək də bir şey deyil. Etibar sual edəndə ki, nə qoyum sənə? Paştet, bilincik, bəlkə jülyen. Duruxub qaldım. Paştet və jülyen deyilən şeylərin nə olduğunu bilmədiyim, akademiya bufetindən mənə tanış olan bilincik isə bəyənmədiyim üçün başımı bulandım. Utana-utana stariçni salat qoy dedim. Boş qabıma salat qoydu. Sonra şampan şüşəsini əlinə götürdü. Partladım. Çiyinlərimi çəkdim. Billura şüşədən yapışdı. Sən canım partlatma, dağılıb hər yeri zaygünə qoyacaq. Billurənin yanında içki içmək istəməsəm də məcbur etdilər. İlk badəni etibarla quracağımız ailənin sağlığına içdik. Qızlarla otaqda 2-3 dəfə şampan dadmışdım, ancaq o şampanlardan deyildi bu. Dadı da tünd idi, odur ki, dərhal beynim dumanlandı. Billurənin mətbəxə keçməsi fürsətindən yararlanaraq ata-anası ilə haçan tanış olacağım barədə ilk görüşümüzdən bəri yağan suallarımın davamı gəldi. Sualların ardı arası kəsilmədiyi, üstəlik də bunun dəqiq vaxtını təyin edilməməsinin bugünkü ad günümə ən yaxşı hədiyə olacağına israr etdiyimi görüb etibar notbuku gətirib açdı. Bir-iki düyməni bastı, ekranda bir qadın göründü. Dedi, anamdır. Skype-la onunla danışacağındı. Düzü adını eşitsəm də Skype-dan əsla istifadə etməmişdim. Həyəcanımdan əsməyə başladım. Qadın, gəlinim, etibarın bizim üçün seçimi qəbuldur, söylədi. Tezliklə evimizə elçi gələcəklərini bildirdi. Sanki çiynimdən ağır yük götürüldü. O qədər sevincə idim ki, gör bir necə ailənin gəlini oluram. Valideynlərim üçün də bu bir sürpriz olar inşallah. Etibar onlara da arxa durar, kasıblığın daşını atarlar. Atam çox fikir eləyir. Çox istəyir onu xoşbəxt görüm. Təqribən yarım saatdan sonra telefon zəng çaldı. Billora üzr istəyərək gedəsi olduğunu bildirdi. Evdə etibarla ikimiz tək qaldıq. Dərhal soruşdum. Bacının ailəsi yoxdur? Nədənsə duruxdu, siqareti yandırdı, qurtumladı. Sonra cavab verdi. Yoldaşı var, amma indi xaricdədir. Dərhal bacısının əri ilə konfliktdə olduğunu güman elədim, bəlkə də boşanıblar. Kaş ki, ailələrdə əminamanlıq olaydı, bütün küsənlər barışaydı. Əllərimi əllərinin arasına aldı, yavaş-yavaş məni özünə tərəf çəkməyə başladı. Dartındım. Etibar, mənə ailəniz haqqında danış. Yenə siqaretini qurtumladı. Atam rayon məhkəməsində işləyir. Rayonda 8 gözlü evimiz var, Bakıda da 2 yerdə evimiz var. Ailəmiz hal-hazırda rayonda yaşayır. Hər cür imkanımız var, evim bir oğluyam. Anama gəlin gətirmək yükü mənim öhdəmdədir. Düzü anası ilə danışsam da narahat edim. O cür imkanlı xanım xatın qadın ailə qurduqdan sonra birdən məni yola verməz, burunlayar. Axı, işitdiyimə görə varlıların öz kaprizləri, dəymə düşərlikləri olur. Atasının vəzifəsini də soruşmadım. Deyirdilər, prokuraturada işləyir, özü isə məhkəmədə işləyir, dedi. Birdən maraqlanmağım yaxşı çıxmazdı. Soruşdum, anasının xasiyyəti necədir?
Mən özüm çox mülayiməm. Hamı ilə dil tapıram. Amma yenə də qorxuram, birdən anan məni yola verməz. Gülümsədi. Anam xasiyyətimi bilir. Ona demişəm, kimi sevdim, onda alacağım. Alternativi ola da bilməz. Sonra yenə də içdik. Arada şitlik deyilədi, donumu yuxarı çəkdi, dedi belə qəşək baldırları. Nə səbəbə uzun donun altında gizlədirsən? Minigin, ölürəm mini üçün. Donumu aşağı dartıb dedim. Bir elə minim qalmışdı, atam bilsə başımı kəsər. Bir də ki, lap atam icazə versə belə, dizimdə çapıq var, mini giyinə bilmərəm. Yenə donumu qaldırdı, dedi. Qoy baxım görüm, nə çapıqdır elə? Uşaq vaxtı qaçarkən yıxılmışdım. Sivri daş diz ətimi parçalamışdı. O qədər dərin parçalamışdı ki, 9 yerdən tikiş qoymuşdular. Bunu ona danışası oldum. Özümü bir yüngüllük hiss edirdim. Oynamaq, qəhqəyə çəkmək istəyirdim. Durub rəqs etdik. Əla oyun havaları vardı. Diski dəyişdi. Hansısa əcnəmi müğənni astas toxumağa başladı. Məni özünə sıxdı. Gəl bunu oynayaq. Dedim, sən canın, bayaqkını qoy. Azərbaycan rəqsi yaxşıdır. Bu nədir? Elə bil ölü-ölü. Bunu oynamaq olar? Qəhqəhə çəkdi. Buna Merlin tans deyirlər. Cavanlar ondan ötürü sinə gedirlər. Heç diskotekada zadda olmamısan? Bir diskoteka məskiydi. Söylənəndə məni özünə necə sıxdısa, idi istər-istəməz xeyli uzun alındı. Dedi, nə gizlədim, çox qızla oturub durmuşam, ancaq sənin kimisini görməmişəm. Sən o qədər gözəl, yaraşıqlısan ki, səni sevirəm, səni çox sevirəm. Hətta bir şey də dedi. Dedi, deyəsən, sənin şeytan tükün var. İndi ilk anda bu mənə hətta təhqir kimi göründü. Dedim, mənasını izah elə. İzah edəndə ki, başqasını dərhal cazibəsinə sala bilənlərə belə deyirlər. Özümə gəldim. İndiyənə dək ona heç etirafım olmamışdı. Əslində içimdəki tufanı görməzliyə vurmuş, hissləri qundağında boğmağa çalışmışdım. Amma bax bu anda hiss etdim ki, daha təslim olmağın zamanı yetişib. Bütün günü səni düşünür, özümlə bacarmıram. Sənin qollarının arasında o qədər xoşbəxtəm ki, deyə pıçıldadım. Saat 12 olanda xahiş etdim ki, məni yataqxanaya apar, gecdir. Düzdür, mənə sarmanır, bədənimə əl atırdı. Sərxoş nidasıyla mənim olmağını istəyirəm, söylüyürdü. Bir təhər özümdən kənarlaşdırır, ehtiras oduna su çiləyirdim. Onu sevirəm. Jurnalist. Axı necə olub şəkli cırıb atmamışam? İş otağıma, axı ələk-vələ yetmiş, günayla bağlı bütün izləri silmişdim. Bu şəkil sənədlərin arasına necə düşüb? Saçları uzun, şabaldı, gözləri ala, çənəsi azacıq sivri, boyu uzun, sinəsi açıq göy koftadadır. Düşüncəli beynindən süzülərək, hissləri ürəyindən sızaraq, sanki mimikasında əks olunub. Kişi üçün ən dözülməz şey sevdiyi qadının başqasına qismət olmasıdır. Sənə bəslədikləri eynən ona bəsləyir. Pıçıltıları, təmasları, əzizləmələri ona ünvanlanır. Sənin əvəzinə bir başqasını öpüb oxşuyur. Sənin xoşbəxtliyini əlindən alıb ona verir. Kişi qısqançlığı qadın qısqançlığından daha dəhşətlidir. Qadın qısqançlığı ən yaxşı halda fəsadlar törədə biləcək fırtınadır. Amma kişi qısqançlığı dağıdıcı tsunamidir. Əksər insan üçün quyu qazılıb. Ehtiyac quyusu, mərdəmazarlıq quyusu, düşmənçilik quyusu, xəstəlik quyusu. Tez ya geç hamı öz quyusunu tapacaq. Dərin ya dayaz, dar ya geniş, fərqi yoxdur. Mütləq öz quyusuna düşəcək. Sən mənim düşdüyüm də sevgi quyusuymuş. Daxili telefonla ülkər yığır. Elə bil, duyub dilxor olduğumu, hissiyatı güclüdür. Abramla Saranın, yəni Yahudi lətifələrinin personajlarıdır. Bu lətifələrdən söylüyüb könlümü ovutmağa var bu qızın.
Bu dəfə də söylədiklərinə uğunub gedirəm. Sonra şikayətlənir, deyir, niyə feminizm barədə talk show eləmirsən? Qapım açılır. Aysilin baxışından nə dediyini dərhal anlayıram. Of, talk show-nun başlamasına vaxtı nə tez yetişdi. Səhərin açılması ilə saatın 5 olması sanki birinci an çəkir. Son olaraq Ülkərlə aramızda işlətdiyimiz məşhur frazanı söyləyib sağollaşıram. Qadının işi yalnız KKK-dır. Hər şeylə maraqlanan Aysil studiya yolunda soruşur. KKK nədir? İzah edirəm. Almanya'da qadından söz düşəndə Kinder Kirche Güche söylüyürlər. Yəni, qadının işi uşaq, kilsə və mətbəx olmalıdır. Talk show-ya çatırıq. Talk show başlayır. Bu şovların bir problemi də studiya tamaşası cəlb etməkdir. Könüllülərin sayı çox azdır. Səviyyəli könüllülər isə barmaqla sayılacaq qədərdir. Talk show-da müəyyən diskussiyalar baş verir. Bir-birinə qarşı müəyyən ekspertlərlə aparıcı arasında, müəyyən zaldakı tamaşaçılar arasında diskussiyalar olur və bu artıq şiddətli bir hala keçir. Rejissorumuz müəyyən qədər sakitliyi təmin etməyə çalışır. Mən yalnız bir şeydən təsəlli tapıram. Bütün şər işlər ya gecə zülmətində, ya da buludlu havada baş verir. Allah onları görmür. Bu, Fərəc müəllimin növbəti şedevri olur. Və bununla da proqram bitir.